Trend Haber kanalımızın değerli izleyicilerinin her birine salam. Kanalımıza abunə olub videonu beğenmeyi unutmayın. Son günler ərzində beynəlxalq tərəfdaşların səyləri nəticəsində Ağdam-Xankəndi yolundan Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən yüklərin daşınması üçün istifadə edilməsi və bundan 24 saat sonra Laçın yolundan Qırmızı Xaç vasitəsilə keçidin daha da intensivləşməsinə dair razılıq mövcud idi. Bu haqda Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadənin Rusiyanın Kommersant qəzetində dərc edilmiş məqalədə əksini tapmış fikirlərə münasibətində bildirilir. Bununla yanaşı, Azərbaycan tərəfinin təklifi əsasında Yevlaxda Azərbaycan tərəfinin nümayəndələri ilə Qarabağda yaşayan erməni sakinlərin nümayəndələri arasında görüşün keçirilməsi razılaşdırılmış və bütün logistik məsələlər yekunlaşmışdı. Bütün bu razılıqlara baxmayaraq, Azərbaycanın Qarabağ bölgəsinin erməni sakinlərinin nümayəndələri razılıqları son anda pozub. Onların və bu mövzunu siyasi manipulyasiya alətinə çevirən Ermənistanın pozucu fəaliyyəti qarşı tərəfin sülh və sabitlikdə, ha belə bu istiqamətdə dialogda maraqlı olmadıqlarını bir daha nümayiş etdirib. Bununla yanaşı, qeyd edilən addımlar humanitar əsasda iddiaların əsassız olduğunu bir daha sübut edərək, bölgədə vəziyyətin gərginləşdirilməsinə xidmət edir deyə o söyləyib.